Her insan sağlamlığının qədrini xəstələnəndə bilir. Sağlam qalın. Bunun üçün isə həkim məsləhətinə qulaq asın. Bu məsləhətləri siz həkim işində eşidəcəksiniz. Həkim işi. Həftə içi hər gün saat 13:25-də Xəzərdə. Bəli, hörmətli tamaşaçılarımız, həftə içi 5 gün bizi Xəzərdə izləyə bilərsiniz, Xəzər televiziyasında. Və bu gün də biz söhbətimizi ginekoloqla davam etdirəcəyik. Ginekoloji müayinələrdən danışacağıq, profilaktik baxışlar və kontrasepsiya. Buna da nəzər salacaq. Mən qonağımızı artıq təqdim edim. Turan klinikasının ginekoloqu Nərgiz Qurbətova. Nərgiz xanımı salamlıram. Xoş gördük. Xoş gəlmişsiniz Nərgiz xanım. Çox sağ olun. Sağ olun. Buyurun, necəsiniz Nərgiz xanım? Uzun müddət idi sizinlə görüşə bilmirdik. Amma yenə də gəldiniz, studiyamızdasınız. Xoş gəldiniz. Və nə gözəl əslində bir mövzuya toxunmuşsunuz. Ginekoloji baxışlar, profilaktik tədbirlər. Əslində sağlamlığımızı qorumaq daha rahatdır, daha yaxşıdır. Nəinki xəstələri müalicə almaq. Bəli, bir qadın, bir xanım, bax ilk öncə nədən başlayalım, hansı yaşda ginekoloqa gəlməlidir və bu il ərzində neçə dəfə baş verməlidir? Bir qadın, götürək də bir xanım, lap uşaq yaşından həkim ginekoloqa müraciət eləmək lazımdır. Hərdən analar çəkinirlər bundan, yəni ki, qız uşağıdır, gətirməyək. Birdən də nəyisə olar, amma göstərmək lazımdır. Bir çox problemlər ilə o yaşda başlayır. Biz əvvəlcədən bir sujet çəkmişdik. Aha, o sujetə də toxunacaq. Bəli, istəyirsiniz, Qəmər xanım, hörmətli rejissorumuz, gəlin elə o sujetimizi izləyək. Sonra biz söhbətimizi geniş-geniş davam etdirərik. Qadın ginekoloqa nə zaman müraciət etməlidir? Əlbəttə ki, şikayəti olanda bunu da bizim xanımlarımız edir. Və mütləq profilaktik baxışdan keçmək üçün. Profilaktik baxışlar nədir? Mövcud ola biləcək gizli formada keçən xəstəlikləri daha erkən bir zamanda aşkar eləmək üçün. Çox təəssüflər olsun ki, bizim xanımlarımız belə profilaktik baxışlardan yayınırlar. Bu nədən irəli gəlir? Yəqin ki, bizim Azərbaycan qadınların ailəyə daha bağlı olduğundan, vaxtı olmadığından, amma bunu bilməlidirlər ki, ailəsi üçün, uşaqları üçün xanım sağlam olmalıdır. Bundan başqa səbəb məncə bizim xanımlarımız utancaq olması və qorxu hissi. Nə vaxtsa ginekoloq tərəfindən göbut bir rəftar görən xanım əlbəttə ki, çalışır ginekoloqun müayinəsindən yayınsın. Profilaktik baxışlar deyəndə biz ginekoloqlar hansı xəstəlikləri daha ilkin növbədə araşdırıb tapmaq istəyirik. Bu, uşaqlıq boyunu hərçəngi və uşaqlıq boyunun hərçəngin öncəsi bir vəziyyət displaziya. Uşaqlıq boyunu hərçəngi bütün dünyada müasir qadınların qorxusudur. Dünyada çox geniş yayılmışdır. Uşaqlıq boyunun hərçəngin rast gəlmə halları və ondan ölüm səbəbləri ölkədən ölkəyə fərqlidir. Bunlar da məhz bu profilaktik baxışlara aiddir. Məsələn, hansı ölkədə qadınlar vaxtı-vaxtında baxışlardan keçir, bu ölkədə uşaqlıq boyunu hərçəngindən ölümlər çox nadir hallarda olur. Uşaqlıq boyunu hərçəngi birdən-birə başlamır. Uşaqlıq boyunu hərçəngi displaziyadan başlayır. Və məhz biz bu displaziyanı aşkar eləmək istəyirik və çalışırıq. Nədir səbəb uşaqlıq boyunu hərçənginə? İnsan papiloma virusunun onkogen ştampları. Qadın yoluxur bu virusa. Uzun müddət bu virus uşaqlıq boyunun hüceyrələrində qalır və bir neçə müddət sonra uşaqlıq boyunun hüceyrələrin hərçəng hüceyrələrinə çevirir. Risk amilləri hansılardır? Erkən yaşda cinsi həyata başlamaq,
çoxlu cinsi partnerların olması, hanımın və yaxud hanımın yoldaşının çoxlu cinsi partnerların olması bu da risk qrupudur. Çünki yoluxa bilər və yoluxub yoldaşına ötürə bilər bu xəstəliyi. Tütün çəkmə, immunitetin zəif olmağı. Nədir biz bu hərçəng önü vəziyyəti aşkar eləyirik? Pap test, bəlkə də xanımlarımız eşidib, pap test, pap yaxma, pap smir. Nədir bu? Papa Nikolao usulu ilə uşaqlıq boyundan yaxmanın yoxlanması, götürülən yaxmanın yoxlanması. Bu çox bir tez zamanda bu müayinə keçir və ağrısızdır. Həkim xüsusi yumuşaq fırça ilə uşaqlıq boynundan, bax belə bir fırçadır, uşaqlıq boynundan material götürür, şüşəyə yaxır və yaxud mayılı bir qaba qoyur, göndərir laboratoriya. Bunu, bu yaxmanı həkim sitoloq müayinə edir və biz cavabını gözləyirik. Cavabından asılı olaraq da ki, gələcək planlarımızı qururuq, müalicə planlarımızı. Ola bilər ki, lazım olsun ki, xanım kolposkopiyadan keçsin. Kolposkopiya nədir? Kolposkopiya uşaqlıq boynunun xüsusi bir cihazla, mikroskopla baxılmasıdır və bəzi testlər keçir. Yəni, bu müayinə çox ağrısız müayinədir, qadını çox da narahat eləmir. Xanımlarımıza müraciət eləmək istəyirəm. Əlbəttə ki, bizdə bu belə bir testin adı gələndə xanımlarımız qorxur və yaxud mən indi dedim bir xanımlar bir şikayəti olanda, ancaq şikayəti olanda həkimə müraciət eləyir. Müraciət həkimə müraciət eləndə məsələn hansısa bir səbəblə iltihabi prosesdir ya başqa bir səbəbdir müraciət edir və əgər həkim sizə bu pap testi məsləhət görürsə, bundan qorxmaq lazım deyil. Buna getmək lazımdır. Təcrübələnmək də lazım deyil ki, nədən bu pap testi mənə məsləhət gördülər. Və əgər cavabı da yaxşı çıxmasa belə, məsələn, displaziya ilə götürsək, displaziya aşkar olun. Çox vaxtı buna səbəb iltihabi proseslərdir. Və yaxud displaziya 2-3 hərçəng öncəsi bir vəziyyət aşkar olunursa, yenə də qorxmaq lazım deyil. Hərdən mənim xəstələrim pis olurlar, ağlayırlar. Mən həmişə deyirəm ki, əksinə sevinmək lazımdır ki, bu xəstəlik hərçəngə çevrilməmiş bir vəziyyətdə biz onu aşkar elədik və müalicə eləyəcəyik və siz sağlam olacaqsınız. Bəli, hörmətli tamaşaçılarımız və Nərgiz xanım, düşünürəm ki, süjetdə əslində siz verdiniz məlumatları, ötürdünüz. Bir də orada qeyd etdiniz, uşaqlıq boynu xərçəngi ola bilər. Sonra sadəcə şikayət olduqda gəlir, amma şikayət olmadıqda da bəzi mövzular var ki, ginekoloqa müraciət olunmalıdır. Məsəl üçün, birini qeyd edəcəm, arzu olunmaz hamiləlik, yəni baş verməsin deyə qorunmaq metodları var. Bunun üçün də təbii ki, bir ginekoloqdan məsləhət almaq lazımdır. Buyurun. Bəli. Bu baxışlara gəldikdə, yəni bizdə bir problem var. Mən bir, yəqin ki, bir 15 ildir işləyirəm də, belə stajım var. Əvvəl daha pis idi vəziyyət, indi qadınlar gəlirlər baxışlara. Ginekoloji baxış nədən ibarətdir? Biz xanıma ginekoloji kresloda baxmalıyıq. Ginekoloji kreslo, bax, problem, bax, bu ginekoloji kreslodur ki, qadınlar istəmirlər, onu ki, sevmirlər, ondan keçmək istəmirlər. Necə ki, yəqin ki, diş həkiminə də bəziləri çətinliklə gedir, bu da elə bir şeydir. Ola bir, mən də onu qeyd elədim, ola bilsin ki, utanırlar, ya doğrudan da bir ağrıdan qorxurlar, prosto bunu demirlər. Amma bu mütləq keçməlidir və bütün problemlər elə bunun üstündə olur. Deyim, bir əvvəl daha çox olurdu, indi azdır, amma yenə də bir ildə bəlkə də mən 3-4 dənə belə hadisə ilə rastlaşıram ki, bir qadındır, savadlı bir xanımdır, gözəl bir xanımdır, şikayəti olub, gəlir mənim yanıma şikayəti ola-ola, mən görürəm ki, bu xanımda uşaqlıq boyunu hərçəngidir. Hazır hərçəngdir. Bu, yəni hərçəng önü vəziyyət deyil ki, bu çevriləcək, biz bunu müalicə eləyəcəyik, keçəcəyik. Düzdür, uşaqlıq boyunun hərçəngini də müalicə eləyəcək, amma bu onkoloji xəstəlikdir. Bu, birdən-birə ki, baş vermədi bu xanımda.
Bunu bir uzun illər lazımdır ki, bu bir etaplardan, displaziyadan keçsin, gəlsin, olsun uşaqlıq boyunun hərçəngi. Soruşuram ki, bəs xanım, siz niyə müayinədə nə vaxt olmuşsunuz axırıncı dəfə? Pap test vermişsinizmi? Məsələn, müəllimədir. İndi internet inkişaf eləyib, hər şey var, bütün məqalələr, hər şey var da. Deyir ki, mən keçmişəm, vaxtaşırı müayinələrdən keçmişəm. Nə müayinəsindən? Ultrasəs müayinəsindən. Məsələn də deyirəm. Orada da vaginal baxıblar. O vaginal baxış başqadır ultrasəsinin. Güzgülərdə baxış olan, tam biz uşaqlıq boynunu görürük. Və kolposkopiya, indi mən dedim, kolposkopiya bir metodu var, bir cihazdır. Uşaqlıq boynunu mikroskop kimi böyüdür, görüntünü baxırsın. Heç o olmasa belə, adicə bir ginekoloji güzgülərlə baxışla biz üzə bilirik ki, burada problem ola bilər ya yox. Keçməyiblər bu şeylərdən, bu müayinələrdən. Ona görə belə hallar olur və doğrudan çox sarsılırıq. Mən də bir qadın kimi pis oluram. Uşaqları körpədimi ya 15 yaşı var. Yəni ki, problemdir də, böyük problemdir bu. Baxışa gəlmək problemi. Bundan başqa, xanımlarımız gəlir baxışa. Hər gün, bu gündə elə olub, hər gün demək olar ki, elə bir problem. Gəlir baxışa hansı başqa bir şikayətlə. İltihabi prosesdir, ya nədirsə, məsləhət görürəm ki, xanım, gəlin pap test götürək. Nəyə görə bu pap testdir? Bu pap testdir, mən orada vurguladım, nədir? Pap test bir testdir ki, biz bu uşaqlıq boynun hərçəngin ilkin hərçəng önü vəziyyətini biz aşkar eləyirik. Adi bir fırça ilə götürürsən, 1-2 dəqiqəlik bir şeydir. Götürdün, yaxdın şüşəyə, göndərdik laboratoriya 3 günə, azı bir 3 günə, 1 günə cavabı gəlir sitoloqdan. Deyir ki, vəziyyət yaxşıdır, yoxsa nə isə var və bunun üstündə işləmək lazımdır. Onu mən təklif eləyəndə, başlayır streslər. Niyə, doktor, siz bizə onkoloji analiz dediniz? Yəqin məndə onkoloji nə isə var, ağlaşmalar falan istəmirlər. Onu da qəbul eləmək istəmirlər ki, bu pap test olunmalıdır. O ölkədə, mən indi onu dedim, o ölkələrdə ki, qadınlar vaxtı-vaxtında o pap testdən keçir, onlarda bu ölüm halları hərçəngdən, uşaqlıq boyun hərçəngdən çox redki olur da, nadirdir, olmur elə şeylər. Amma keçməyən xanımlarda, o ölkələrdəki keçmirlər, bu pap testi yoxdur, orada vəziyyət tamam başqa cürdür. Yəni, bu bir müasir və müasir qadının qorxusu olmalıdır bu uşaqlıq boyunu hərçəngindən. Azı heç olmasa ildə bir dəfə yoxlanmalıdır həkimlə və pap testdən keçməlidir. Amma Nərgiz xanım, bax, pap test deyir, qeyd edirsiniz ki, çox asan bir müayinədir. Bəli. Sadəcə yaxma vasitəsi ilə sizin uşaqlığın boynunda xərçəng yönü proses var, yoxdur, təhlükə altındasıya yox. Bunu əgər bu cür rahatlıqla aşkar etmək mümkündürsə, xanımlarımız niyə çox gecikirlər, niyə gəlirlər artıq xərçəng probleminə gəlirlər? Bilmirəm, o psixologiyanı onu başa düşə bilmirəm ki, onun adı gələndə, sitoloji müayinənin adı gələndə bilirlər ki, nə isə burada onkolojidir, siz bizdən nə isə üçün, biz istəmirik, gərək onu bir 20 dəqiqəmi, yarın saati başa salasın ki, xeyr, mən sizdə onkoloji bir şey görmədim, sadəcə mən bunu yoxluyuram ki, bu olmasın, gələcəyi üçün yoxluyuram ki, bu olmasın bu hallar. Və yaxud displaziya, aşkar elədikdə displaziya 2, 3, məsələn, 3 ucə prekanserogendir, 3 ucə çevrilir, məsələn, bir neçə ilə raka çevrilə bilər. Displaziya bu... Hərçəng önü vəziyyətdir də. Məsələn, displaziya 3 aşkar olundu. Məncə, bu aşkar olanda bir tərəfdən sevinmək lazımdır ki, sizdə bu tapıldı. Çünki 5 ildən, 10 ildən sonra hərçəng olacaqdı. Bu tapıldı, malicəsi də çox asandır. Bir, məsələn də, bir 20 dəqiqəlik bir prosedurdur. Şeykadan o hissə kəsilib götürülür. Qadın 1-2-3 saat xəstəxanada qalır, çıxır gedir. Bununla da bu problemlər qutardı bu xanımda. Amma qalsaydı da ki, uzun müddət yox, ola bilər ki, tez də olsun, 3 iləmi, 5 iləmi bu hərçəngə çevrilərdi. Və bir şey vurgulayım ki, bu risk amilləri nədir? Erkən yaşda ailə qurmaq, tez cinsi həyata başlamaq, o da bir risk faktorudur. Sonra cinsi partnerların çox olması və yaxud xanımın yox, yoldaşın cinsi partnerin çoxdur, yoluxur, bu papiloma virusa səbəb buna papiloma virusdur. Onkogen ştampları yoluxur, yoldaşına yoluxdurur və heç nədən bu problem başlayır. Yəni ki, bunu vurgulayıram ki, buna da nəzarət eləsinlər.
Əgər indi hal-hazırda klinikalarımızda, Turan klinikasında da bax bu cür müayinələrin hamısı varsa, niyə də həkim bizim insanlar, bizim xanımlar gedib bu müayinələrdən keçməsinə? Əslində bir ginekoloqa getmək sadəcə ultrasəs müayinəsinə keçmək deyil. Bu artıq bu düşüncələrdən uzaqlaşmaq. O da olmalıdır. Amma tək yox. O uşa tam baxış deyil. O tam yəni ki demək olmaz da və bütün səhvlər elə burada olur. Faciə də elə burdan başlayır ki müayinədən keçməyiblər. Adi bir güzgü ilə baxılsaydı bu problemlər olmazdı. Bu xanımlar bu problemi yaşamazdı. Bundan başqa mən hesab eləyirəm ki, qadınlar bizdə bir şeyi unudurlar. Bu arzu olunmaz hamiləlik məsələsin. Siz də onu soruşdunuz məndən. Yəni ki, abort kimi qadın orqanizminə zərbə bəlkə də yoxdur başqa bundan böyük bir zərbə. Bu da adi bir haldır. Yenə də götürək bir 10 il, 15 il bundan qabaq daha çox olurdu. İndi azalıb abortlar. Amma yenə də var, elə qadınlarımız var, müasir xanımlardır, amma aborta gəlirlər. Yəni, bir neçə dil bilir, yaxşı bir vəzifəsi var, işi var, amma yenə də bunu yəni, edir də. Niyə nəməlidir bu xanımlar? Yəni, elə bir şey var ki, ailə planlanması. Bu ailə fikirləşməlidir ki, nə qədər bizim neçə və hansı fasilələrlə bizim uşağımız olmalıdır. Və yaxud biz qorunmuruq və bizdə hamiləlik baş versə, biz bu uşaq lazımdır mı bizə, yoxsa biz abort eləyəcəyik? Çox asanlıqla gəlirlər aborta. Elə olur ki, yoldaşları gətirir, məsələn, deyir ki, bir yarım saat vaxtım var, qutarsın, mən gedirəm. Amma əslən qalsa o düzgün deyil. Bu qadın nə qədər sonradan o qadını problemlər yaşayacaq. İmmun sistemində endokrin pozğunluqlar başlayacaq və tez-tez abort eləyən xanımlar da ki, biz onu bilirik ki, onkoloji xəstəliyə onlar da baş verə bilər. İndi bax, qorunma metodundan bizim xanımlarımız ən çox yəni, sevdiyi qorunma metodu uşaqlıq daxili vasitə biz deyirik, belə spiral deyilir. Hı-hı. İndi vaxtımız varsa spiraldan biraz danışması var. Bəli, vaxtımız var, biraz danışaq. Var vaxtımız da, buyurun. Bəli. Bu spiral belə baxanda məncə yaxşı bir kontrasepsiya metodudur. Hormonal həblər də var, aral kontraseptlər var. Nədənsə bizim xanımlara çətindir onları, yəni təyin eləmək istəmirlər, qəbul eləmək istəmirlər. Çünki onu müntəzəm qəbul eləmək lazımdır, hər gün bir tabletka qəbul eləmək lazımdır, unudurlar. Və yaxud haradasa eşidirlər ki, hormonal dərmandır, bu ziyan ola bilər. Xeyr, onlar o düzgün sizə bunları təyin eləsələr, ziyan deyil, abort ziyandır. Aborta getməyə razıdırlar, amma o hormonal həbi qəbul eləmək, tabletkanı qəbul eləmək istəmirlər. Və indi spiral belə baxanda spiral daha uyğun olur. Nədir spiral? Adi bir, balaca bir plasmas bir plastinkadır. Üstündə də mis var. Bu mis ionları biz onu uşaqlıq boşluğuna yer edirik, bu spiralı. Çox belə baxanda düzgün aparılsa ağırsız bir prosedurdur. Adətən menstruasiya zamanı qoyulur bu spiral və yaxud birinci menstruasiyanın başlayan gündən 12 gündə bunu qoymaq olar. No, məsləhət görürük ki, menstruasiya vaxtı qoyulsun ki, o vaxtı uşaqlığın kanalı açıqdır və qoyulanda ağırsız bunu qoya bilirik. Bu uşaqlıq boşluğunda olan mis ionları mühiti dəyişir, mayalanmaya lazım olan üçün mühiti dəyişdirir, spermatozoidlər zədələnir, yumurta hüceyrəsi zədələnir və hamiləlik baş vermir. Bu spiralla da bəzi kənar təsirlər olur. Məsələn, hansından ki, bəzi qadınlar çəkinirlər, deyirlər ki, məsələn, elə bir şey olur, eşitmişəm, ondansa mən, spiral mənə lazım deyil, aborta gəlim. Nə təsirlərdir ki, qanaxma, aybaşı qanaxmasının müddətinin uzanması, ya gör olması, bu da ki, ilkin 3 ayda olur adətən də. Biz də onu malicə eləsək, vaxtında dərmanlar təyin eləyirik, düzəlir. Ola bilər ki, ağrılar olsun, o da ilk 3 ayda keçib gedir, qeyri-müntəzəm qanaxmalar olur, onlar da düzəlir. Yox, əgər bunlar uzun müddət bu problemlər keçmirsə, ancaq o vaxtda biz onda qərara gəlirik ki, bu spiralı çıxadaq. Belə götürəndə ki, məsələn, mən şəxsən mən özüm çox
yani bu metoddan istifadə edirəm xanımlarımıza. Bəlkə də bir belə göstərişdən 4-5 xanımda çıxartmışam. Bu uzun illəri deyirəm ki, kim, yəni düşmüyüb. Bu xanıma bu spiral düşmüyüb. Kimə bu spirallar yəni tövsiyə olunmur, hansı qadınlara? O qadınlardakı bu cinsi yolla yoluxan infeksiyalar var. Məsələn, gonoreya, trihomonas, xlamidiya. O yoluxma riski bunlarda çoxdur. Ya da o xanımlarda məsələn ya yoldaşında nə isə problem var. Onlara biz məsləhət görmürük. Çünki spiralın olmaz və hal-hazırda hansısa bir iltihabı prosesi var. Ya yumurtalı xərçəngi var. Ya nə isə onda onlara biz məsləhət görmürük. Amma bütün başqa məsələn reproduktiv dövrdə olan xanımlar, doğmuş xanımlara, şəkərli diabetli olan xanımlara bu spiral məsləhət görülür. Bir də ki, bir nüans da var ki, anemiyası olan xanımlarda da, qan azlığı olan xanımlarda da bir müddət biz müalicə edib, ondan sonra spiral təyin edirik. Bundan başqa bir nəyi deyə bilərəm də, indi siz deyirsiniz ki, bunların, bəlkə fikirləşərsiniz ki, əgər bu qədər kənar təsiri varsa, bu spiralın olursa, niyə biz onu təyin edirik? Çünki onun üstünlüyü odur ki, hamiləlikdən qoruyur. Arzu yani aborttan qoruyur xanımı. Abort olmaqdansa təbii ki spiral lazımdır. Daha yaxşı. Bəli. Amma Nərgiz xanım, çox üzr istəyirəm. Deyirlər ki, biz nə bilim spiral artıq çəkiyə gətirib çıxarır. Yox, xanımlar artıq çəki ala bilər. Sonra bir də spiralın növləri varmış. Qızıldan olan spiral, nə bilim gümüşdən olan bəli, spiral belə şeylər bəli, də var. Var xanımlar var. Bunun da seçim qarşısında qalır. Önəmi var mı həqiqətən? Bəli. Bəlkə də elə o qədər yoxdur. Mis mütləq olmalıdır spiralda. Misyonları olmalıdır. Və məsələn, bəzilərində, bəzi spirallarda gümüş tərkibli var, bir də qızıl tərkibli. Bu ionlar elə hesab olunur ki, iltihabdan qoruyur uşaqlığı. Amma belə baxanda bir də ki, qızıllı spirallar nə ilə fərqlənir? Biraz uzun müddət uşaqlıqda saxlamaq olur onu. Belə ortam 5 il biz saxlayırıq. Qızıl spiralları biraz uzun müddət uşaqlıqda qala bilər. Amma bu kökəlmək məsələsi də o da bilmirəm hardan çıxıb. Yəni ki, onun elə bir təsiri ola bilməz. Var hormonal spiral. Məsələn, bəlkə onda iş, onda da o qədər məsələn, təsir. O da ki, məsələn, qanaxması gür olan qadınlarda, miomaları olan qadınlarda, endometrioz olan qadınlarda biz onu məsləhət görürük. Həm hamiləlikdən qoruyur, həm də ki, müalicə eləyir bu spiral. Amma spiral əgər istifadə edirsə bir xanım, yəqin ki, artıq iki qat diqqətli olmalıdır və ginekoloqun baxışına yəni, bir, neçə aydan bir getməlidir. Belə əgər şikayəti yoxdursa, 6 aydan 1 ildə bir dəfə kifayətdir. Amma şikayəti varsa və hansısa iltihabı prosesi şübhə varsa xanımda, hansısa bir qeyri-adi ifrazat, ağrılar, onda mütləq tez zamanda həkimə müraciət eləməlidir. Bunlardan başqa belə bir bizdə bir problem var kontrasepsiyadan danışanda. Mən sizə vurğuladım ki, bu hormonal həblərdən qaçırlar. Hansılar ki, günlük bunlar qəbul eləməlidirlər. Mikrodozalı hormonlar həblərdir. Belə bir kontrasepsiya növü var, təhirə salınmaz kontrasepsiya. Bu nə deməkdir? Məsələn, qorunmamış bir cinsi əlaqə olub, ya zorlanma olub, ya nədirsə bir hadisə olub, bu ailə qorunmayıb. Və dərhal 72 saat ərzində dərmanlar var, hormonal həblər var ki, biz onu qəbul eləyirik və hamiləlik baş vermir. Sadəcə bunlar daimi qəbul üçün deyillər. Onlar, məsələn, ildə, ayda bir dəfə olan bir hadisədir, onu da qəbul eləyə bilərsən. Yüksək dozalı hormonlardır. İki tablettə ya bir tablettə qəbul eləyir. Və mən nə ilə rastlaşıram ki, yanıma gələn xanımlar elə bir şeylərlə, tabletlərlə qorunurlar. Məsələn, ayda 4 dəfə, 5 dəfə, bəlkə bundan da çox, məsələn, həftədə 2 dəfə bu dərmanı qəbul eləyir. Soruşanda ki, bunu niyə belə eləyirsiniz? Məsələn, aptekdən veriblər və deyir bəs ki, o qorxulu deyil. Nəinki bu mikrodozalı hormonal həbləri qəbul eləsin. O preparatlardan biraz uzaq durmaq siz lazımdır. Siz hansı preparatları nəzərdə tutursunuz? Hamiləlik baş verdikdən sonra? Yox, yox, o yox. İlkin 72 saatda əlaqədən sonra qəbul eləmək üçün dərmanlar var. Olur ki, çox nadir halı. Məsələn, ildə bir dəfə deyirəm, məsələn, iki dəfə nə isə bir hadisə baş verdi, onda qəbul eləmək olur. Amma mən bunu davamlı hər həftə, olmaz, hər həftə mən o həbi qəbul eləyim.
O düzgün deyil. Ağır dozalı preparat da o. Bunun çox fəsadı ola bilər. Süd Amma vəzlərinə... Nərgiz xanım, bax, əgər biz xanımlara burada məsləhət veririksə, düşünürəm ki, o hamiləlik baş verdikdən sonra da bəzi preparatları içib, hamiləlik ev şəraitində pozan xanımlar da olur. Həkimə getməyim, indi bilmirəm, maddi baxımdan mı, ya qorxurlar getməyə, çünki abortu da bir xüsusi, yəni bir prosesdir. Amma onu düşünürəm ki, daha böyük təhlükəsi var ev şəraitində hamiləliyin pozulması dərmanlar vasitəsilə. Əlbəttə ki, nə qədər ölüm hadisələri, bəli, hadisələri olub və bu dərmanlar mən bilən indi yığışdırıblar. Yəni, o qədər icazəsiz, çox, bəli, yoxdur, apteklərdə yoxdur, amma bir vaxt çox fəsadlar var idi. Qanıxmalarla xəstələr qəbul edir. O zaman əgər apteklər satırsa, bu qanunsuz mu sayılır? Yox, bu dərman özü mədə üçün olan bir dərmandır. Mədə xəstəliklərinə biz onu istifadə edirik. Onun üçün apteklərdə vardır. Aa, sadəcə bunun bir yan təsiri var ki, uşaqlıqda olan hamiləliyi açır, uşaqlığın boynunu açır və abort baş verir. Onun belə bir yan təsiri var. Ona görə elə istifadə edirlər, amma son zamanlar bu dərmanlar yoxdur və onu da eləməyə məsləhət görmürəm. Ağzından heç olmasa, məsələn, uzidən də keçməmiş. Heç bilmir ki, nədir, bu borudadır, bu hamiləlik, boruda deyil. Elə olub ki, boruda olub hamiləlik, boru hamiləlik çox təhlükəli bir şeydir. Qadın bu moment, yəni, itirə, hər moment yəni, nə isə baş verə bilər, daxili qanaxma və qadını itirə bilərik. Həbi istifadə edir həmin dərmanı, deyir bəs ki, hər şey yaxşı oldu, onda da vimat içindir, boru hamiləliyidir, partlayır. Belə, yəni, elə dərmanlardan uzaq durmaq lazımdır. Həkim göstərişi olmadan. Çalışmaq lazımdır ki, abort olmasın. Amma buna lazımdırsa, bu stasionar şəraitdə olmalıdır. İndi medikamentoz abortlar var, dərmanla olan, amma həkimin nəzarəti altında. Onlar ancaq həkimin resepti ilə verilir, o dərmanlar, və stasionarda olur, həkimin nəzarəti altında olur. Bunlar nə qədər az olsa, bu medikamentozda, belə də abortlar nə qədər az olsa, o qədər xanımın sağlamlığına xeyirdir. Bir sözlə, Nərgiz xanım, mən belə başa düşdüm ki, siz xanımlarımıza həmin o hamiləlikdən, arzu olmaz hamiləlikdən qorumaq üçün ən çox spiralı məsləhət görürsünüz. Yəni, rahatçılığı üçün xanımların. Həm də bu davamlıdır, yəni bir spiral, bir 3 il, 5 il xidmət göstərir. Bəli, məsləhət görərdim əlbəttə ki, hormonal həbləri qəbul eləmək, amma ki, o görürəm də, praktiki həyatda görürəm ki, o alınmır. Nədənsə, unudurlar, danışırsan, bir saat vaxt ayırırsan, danışırsan, yoxluyursan, bu həbləri təyin eləməmişdən əvvəl bəzi analizlər verilməlidir, yoxlanışlar aparmalıdır, süd vəzi yoxlanmalıdır. Yoxlayırıq, təyin edirik ki, biz bu preparatı qəbul edirik və bir müddət sonra görsən ki, gəlir ki, yox, qəbul edə bilmədim, unutdum. Kimsə dedi ki, bu nəsə psixologiya təsir eləyə bilmirik, ona görə qalır bu spiral. Aydındır. Nərgiz xanım, mən təşəkkür edirəm ki, gəldiniz. Xanımlarımıza bu günləri bu qədər məsləhətlərinizi verdiniz. Hörmətli tamaşaçılarımız, əgər ginekoloji problemləriniz varsa və ya Nərgiz xanımın dediyi kimi sadəcə bir baxışdan keçmək istəyirsinizsə, o zaman elə Turan Klinikasında Nərgiz Qurbətovaya müraciət edə bilərsiniz. Çünki elə bugün studiyamızın qonağı Turan Klinikasının ginekoloqu Nərgiz Qurbətovaydı.